Bismillahirrahmanirrahim. Salamun aleykum və rahmetullahı və bərəkətu. Hörmətli tamaşaçılar, xoş gəltdik sizləri. Biz ötən verilişdə təyammumdən söhbət edirdik, dedik. Təyammüm necə alınmalıdır, onun qaydasından danışdıq və təyammümü hansı hallarda dəstəmaz və gusl əvəzinə etmək lazımdır, söhbət etdik. Həmçinin yetişdik burakı təyammüm hansı əşyalara səhihdir dedik birinci növbədə torpaqdır. Sonra qum. Əlbəttə bu o demək deyil ki, torpaq olduğu yerdə quma təəmmür etmək olmaz. Amma torpaq olduğu yerdə ilk növbədə torpağa təəmmür etmək daha yaxşıdır, amma eyni zamanda qumada təəmmüm etmək olar və sonra daşdır. Daşın müxtəlif növlərinə təəmmüm etmək olar. Baxmayaraq ki, bəzi alimlərin nəzərinə görə bu daş tam tər təmiz olduqda təəmmüm işqaldır gərək bir qədər üzərində toz olsun. Amma məşhur nəzər budur ki, xeyir daşı yuyduqdan sonra da hətta heç bir toz torpaq da olmasa üzərində ona təəmmüm etmək olar və daşın müxtəlif növlərinə təəmmüm etmək olar. Çay daşı, mərmər daşı, ağ mərmər, qara mərmər və s. hər bir növ daşa təəmmüm etmək caizdir. Lakin daşqaşlara təəmmüm etmək olmaz. Daşqaşlar var, üzüklərdə istifadə olunur və sair bu mədən daşqaşlarına, əqiq kimi füzəş kimi bunlara təəmmüm etmək olmaz. Amma bişmiş palçığa necə təəmmüm etmək olar olmaz. Palçığa ki təəmmüm etmək olmaz, amma ikinci dərəcəli və ikinci növbədə biz deyəcək ki, palçığa da təъəmmül etmişlər. Amma bişmiş palçığa necə? Bişibdir, quza hazırlanıbdır, ondan və kərpiç hazırlanıbdır. Ondan bir çox müctəhidlər bunu iş qalla bilir. Ona görə də daha yaxşıdır ki, hətta o müctəhidləri təqlid etməyən şəxslər də torpaq və daş olduğu yerdə buna torpaq, qum, daş olduğu yerdə buna təəmmüm etməsinlər. Eyni zamanda bəzi müctehidlər buna icazə də veriblər ki, təəmmüm etmək olar. Həmçinin əhəng. Əhəngdə əgər bişməmiş olarsa, heç bir problem yoxdur. Buna bütün müctehidlər izin verir. Bişdikdən sonra yenədə bişmiş palçıq hükmündədir, yəni quzə hükmündədir, kərpiç hükmündədir bişdikdən sonra ki, bəzi müftəhidlər buyurur, əhəng bişdikdən sonra olar ona təəmmüm etmək bəzi müftəhidlər buna icazə vermir ki, təbii ki, hər biriniz öz təqlid etdiyiniz müftəhidin hökmünə burada əməl edəcəksiniz. Qus lavəzninə alınan təəmmümlə, dastamaz əvəzinə alınan təəmmümdə fərq yoxdur. Cuman edirəm bu barədə də söhbət etmişik. Dəstəmazı batil edən bütün amillər, dəstəmaz əvəzinə edilən təhəmmüdü də batil edir. Və quslu batil edən amillər, quslu əvəzinə olan təhəmmüdü də batildir. Quslu əvəzinə quslu batil edən amillərdən məqsəd budur ki, yenidən insanın boynuna qusul gəlsin. Yenidən əgər vəzifəsi qusuldursa, qusletməli, təmimdirsə, təmim etməlidir. Amma bir sual. Dəstəmazı batil edən amillər qusləvəzinə olan təmimi də batil edir, etmir? Şübhəsiz dəstəmazı batil edən amillər quslu batil etmir. Məsələn, bir nəfər qusul edibdir, sonra dəstəmazı batil edən amillərdən qarşıya çıxıb. Məsələn, yatıb. Şübhəsiz bunun quslu yerindədir. Yenidən qusl almağa ehtiyac yoxdur. Amma sual budur ki, dəstəmazı batil edən amillər qusl əvəzinə edilən təyammümü batil edir, etmir. Qusl əvəzinə təyammüm edib vəzifəsi qusuldur. Qusl əvəzinə təyammüm edib, sonra yatıb. Bu yatmaq dəstəmazı batil edir. Qusl əvəzinə olan təmümü məşhur nəzərə əsasən batil etmir. Necə ki, quslu batil etmir. Bu dəstəmazı batil edən amillər qusl əvəzinə olan təmümü də batil etmir. Amma bəzi müjtəhidlər buradadırlar ki, xeyr. Hətta qusl əvəzinə olan təmümü də dəstəmaz batil edən amillər batildir. Ayətullah Xamenei ağanın nəzəri budur. Vacib ehtiyata əsasən buyurur, əgər bir nəfər qusləvəzinə təyammüm edərsə, sonra yatarsa, durduqdan sonra yenidən vəzifəsinə uyğun əməl etməlidir. Əgər qusul ala bilərsə, qusul almalı və qusl ala bilmirsə, qusləvəzinə yenə də təyammüm etməlidir. Burada diqqət edək. Çünki Ayətullah Xamenei ağa burada ehtiyat vacib bilir. Məsələn, birinin boynunda cənabet quslu olarsa və qusl edə bilməzsə, onun əvəzinə təhəmmüm edərsə, sonra dəstəməzi batil edən amillərdən biri qarşıya çıxarsa, bu şəxs yenidən nə etməlidir? Yenidən qusl əvəzinə təhəmmüm etməlidir. Qusl əvəzinə təhəmmüm etdikdən sonra artıq bu tə'ammümlə edə bilməz namaz qılsın. Bunu istəyirdim deyəm. Çünki bilirsiz, cənabət quslundan sonra, həmçinin cənabət quslu əvəzinə edilən tə'ammümdən sonra dəstəməzə ehtiyac yoxdur. Amma burada ehtiyat vacib olduğu üçün bu qusl əvəzinə yenidən edilən tə'ammümlə namaz qılmaq olmaz. Lazımdır ki bir tə'ammüm də yenidən edilsin. Söhbətin bu hissəsi sizin suallarınıza xass olur. Sual göndəriblər. Salam. Aleykumussalam. Ağaca tə'mim etmək olar mı? İlkin növbədə, yəni verilişin ilk hissəsində sadaladıq biz tə'mim səhih olan əşyaları ki, ağaç onlardan deyildi. Ağaca və kağaza ota bitkiyə tə'əmmüm etmək olmaz. Baxmayaraq ki bunlara səcdə etmək olar. Bəzi yerlərdə səcdə ilə tə'əmmüm edilənlərin fərqi vardır. Onlardan biri də budur. Amma növbəti sual. Sübəh azanına dura bilməyən adamı durğuzmaq vacibdirmi? Xeyr, vacib deyil. Məsələn getmisiniz qonaqlığa, 2 nəfərdir, yoldaşınızdan biri yuxuya qalır. Sizə vacib deyil ki, onu durğuzasınız. Əgər narahatdelsə və özü də razıdırsa, xüsusilə özü istəyibsə bunu sizdən bu zaman duruza bilərsiz. Bəli, bir mətləb var burada. Birinin uşağı məsələn yeni həddi buluğa yetişibdir. Axoddakı yeni həddi buluğa da yetişməsə yenidən təzə namaza gəlibdir. Elə yatır süp vaxtlarına. Burada validin bu əgər görsə ki, bu səhlənkarlığa səbəb olur. Çünki süb namazına yatmaq özü bir vərdişlərdən biridir. Bu zaman övladını ya başa salsın, ya onu bir növ yoluna qoysun, ya lazımdırsa onu durğusun ki, bu onun adətinə çevrilməsin. Ayaq üstə namaz qıla bilməyən adam oturaq halda necə namaz qılmalıdır? Oturaq halda təşəhhüd halında siz necə oturursunuzsa O cürdə oturub namaz qılırsınız. Və rüku və səcdələr də belədir ki, rükuda bir qədər əyilirsiniz qarşı istiqamətə tərəf və müstəhəbdir səcdə yerinə qədər, yəni səcdəyə getmədən səcdə yeri istiqamətinə qədər insan əyilsin, rüku etsin və səcdədəki normal səcdə edəcəkdir. Əlbəttə lüzumu yoxdur ki, diz üstə əyləşsin. Bu başqa şəkillərdə də əyiləşib namazını qıla bilər, amma müstəhəbdir, fə ehtiyata uyğundur ki, diz üstə əyiləşib namazını qılsın. Həddi buluğa çatmamış uşağa əqd bağlamaq olar mı? Bəli. Həddi buluğa çatmayan uşağın vəzifəsi bunun atası ilədir, ya atasının atası ilə. Həmçinin ağlı başında olmayan dəli övladın atası yaxud atanısının atasının əlindədir ki, onlar bunların əqdini oxutmalıdır. Bir nəfər dəlildir, ağlı yoxdur, o ki, bilmir əqd nədir ümumiyyətlə. Onun vəlisi onun atasıdır, yaxud ata babasıdır. Həmçinin həddi buluğa çatmayan uşaq da belədir. Amma tövsiyələr bundan ibarətdir ki, bu iş görülməsin. Çünki görürsünüz, uşaqlıqda bir çörpəni yahut həddi buloğa çatmayan, heç evlilikdən başı çıxmayan uşaqları evləndirirlər və sonradan xüsusilə bu günkü 21-ci əsrdə siz nəzərə alın, uşaqlar böyüdükdən sonra həmin əqdi istəmirlər, halbuki haqqları da yoxdur ki, o əqdi pozsunlar. Belə deyil ki, böyüdükdən sonra desinlər o əqdi biz pozuruq ona, haqqları da yoxdur. Əlbəttə və əlbəttə kişinin əlində Hər zaman təlaq vardır. Yəni kişi bu işi görə bilər. Amma bildiyiniz kimi bəzi yerlərdə haqsızlıq da biz danışmışıq burada olur. Ona görə yaxşıdır ki bu iş ümumiyyətlə görülməsin. Qoyun uşaq özü böyüsün və seçim qabiliyyətinə malik olsun, ya özü seçsin, siz sizin rəyinizi alsın, ya siz seçin onun rəyini alın. Növbəti sual Belədir ki, birinin üzü tamamilə yanıbdır. Bu adam alnını mühürə qoya bilmirsə, necə səcdə etməlidir? Əgər heçcür alnını mühürə toxundura da bilmirsə, çünki bu adam üçün artıq bədəninin və başının ağırlığını mühürə salmağa ehtiyac yoxdur. Əgər bu şəkildə edə bilirsə, bəli, bu şəkildə edəcəkdir. Əgər edə bilmirsə, alnını bağlamalı və alnına bağladığı o parçanı, o binti toxundurmalıdır mühürə. Bunu da edə bilmirsə, işarə ilə səcdə edəcəkdir. Səcdə yerinə qədər əyilsin, amma alnını mühürə qoymasın. Artıq bu üzürlüdür. Amma növbətə sual belədir. Balıqda olan qan necədirmi? Xeyr, balığın qanı, ölüsü paçdır. Salam alaykum, salam. Bidət nədir? Bidət hər hansı bir şeydir ki, dində yoxdur, biz onu din əməli ilə dinə nisbət veririk. Amma kütləvi şəkildə buna bidət deyilir. Belə olsun ki, belə bir qanun, belə bir əməl dinə əlavə olunur ki, kənardan baxan və yaxud bu dövrdən sonra gələn İnsanlar elə bilər ki, bu elə dinin əməlindəndir. Bu bidətdir. Amma bir əməl də və haramdır və lənət oxunub bizim hədislərimizdə bidət qoyana. Amma e, bəzi əməllər də vardır ki, bidət halında deyil, amma bidət hökmündədir. Bidət sayılmasa da bidət hökmündədir. Məsələn, hər hansı bir əməldir, dində yoxdur. Mən şahsan onu din adı ilə yerinə yetirirəm. Buna deyirlər təşriə. Yəni insan özü özü tərəfindən bir qanun çıxardır və ona əməl edir. Bu təşriədir. Haramdır. Elə bidət haram olduğu kimi, bu da haramdır. Bidəətlə fərqi budur ki, bidət kütləvi şəkildə ümmət arasında yayılır, sanki dinin bir qanunudur. Amma təşriədə mümkündür ki, insan özü onu edir heç ailəsinin də xəbəri yoxdur. Bir əməl edir ki, dində yoxdur, özü onu əlavə edərək dinə edir. Növbətə sual belədir. Paltaryuyan maşın nəcis olmuş paltarları təmizləyirmi? Bəzi hallarda təmizləyə bilir və bəzi hallarda mümkündür təmizləməsin və paçlamasın. Vaxtımız sona çatdı. Bunu izah edə bilmədim. İnşallah növbəti verilişdə bu sualınızı bir daha Oxuyub cavablandırıram. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlamlıqla qalın. Assalamu aleykum və rahmetullah və bərəkatu.